Dost Sinema. Aziz dinleyiciler, 2023 yılın ilk konağı Devlet Film Fondu'nun şöbe müdürü Kino Şunas, Sinema Radyo, Kino Radyo kanalında onun çıkışlarını aslında dinlemişsiniz. Reşat Qasımovdur, bəli Reşat müəllimlə söhbətləşəcəyik və Reşat müəllimə xoş gəlmişsiniz deyin. Çox sağ olun, təşəkkür edirəm. Güman edirəm, maraqlı söhbətimiz alınacaq. Dost Sinema rubrikasını dinləyirsiniz, hörmətli dinleyiciler. Reşat müəllim, istərdim ötən il Azərbaycan kino sənayesi üçün nə ilə yatdı qaldı? Ondan başlayaq. Dəvət üçün ilk növbədə təşəkkür edirəm və yeni ilinizi təbrik edirəm. Həmçinin bütün dinləyicilərin yeni ilini təbrik edirəm və yeni ildə uğurlar, yeni nailiyyətlər arzulayıram. Qeyd edirəmək istəyirəm ki, kino incəsənət növləri arasında ən gəncidir və onun üçün də həmişə diqqət mərkəzindədir və kino daima yeniliklərlə zəngin olur və bu yeniliklər həmişə tamaşaçı auditoriyasının diqqətində olur. Və sevindirici haldır ki, Azərbaycanın kino sənayesi, ümumilikdə Azərbaycan kinematografı həmişə Azərbaycan tamaşaçısının diqqətində ən yüksək pillədədir. Və çəkilən istər Azərbaycanın klassik filmləri olsun, istər Azərbaycanın yeni çəkilən filmləri olsun, tələbkar tamaşaçı auditoriyası tərəfindən həmişə qəbul olunur. Hərdən olur film olur ki, o qəbul olunmur, hərdən olur ki, həmin film haqqında rəy hətta mənfi də ola bilər. Amma ən əsas odur ki, Azərbaycan kinosu həmişə var, yaşayır və biz də Azərbaycan Dövlət Film Fondu olaraq əsas funksiyamız kino arxiv təşkilatı olduğu üçün filmləri qoruyub saxlamaqdırsa, həm də onun təbliğatı ilə məşğul olmaqdır, həm də Azərbaycan kinosunu yaşatmaqdır. Və onu qeyd edeyim ki, kino sənayesində kino istehsalatı vacib yer tutur. Yəni istəyir dövlət sifarişi ilə olsun, istəyir özəl kinematografiya sektoru olsun. Hər il filmlər çəkilir və bu ildə dövlət sifarişi ilə bilirsiniz ki, bir neçə film istehsal olundu. Onlardan ən öndə gələni Vaqif Mustafayevin Həyat deyəsən gözəldir bədii filmi idi. Hansı ki, bu film Qorqud Ata Film Festivalında ən yaxşı rejissor işinə görə əsas mükafatı qazandı və tamaşaçılar tərəfindən də çox sevindirici haldır ki, çox yaxşı qəbul olundu. Və Azərbaycan Dövlət Film Fonduna təhvil verilən bundan başqa da yeni filmlər var. Bunlar Mehmandarovlardır. Fikrət Əmirov sənədli filmidir. Bilirsiniz ki, Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Fikrət Əmirovun 100 illik yubileyinin keçirilməyi və bu sərəncamdan irəli gələrək də Mədəniyyət Nazirliyinin sifarişi ilə filmin istehsalata buraxılması qərarı alınmışdı və Vaqif Mustafayevə həvalə olundu bu filmin çəkilməyi də və həmin filmdə mən də işləmişdim və çox sevindirici haldır ki, çox yüksək səviyyədə mükəmməl bir portret janrında sənədli film ərsiyə gəldi və bu yaxınlarda da Heydər Əliyev sarayında onun təqdimatı baş tutdu. Və çəkilən filmlər arasında bilirsiniz ki, Böyük Qayıdış ssenari müsabiqəsi oldu və həmin ssenari müsabiqəsi çərçivəsində bir sıra layihələr qalib oldu. O layihələrin bəzilərinə dövlət tam dəstək göstərdi və bəzilərinə isə müəyyən qisim dəstəklər göstərdi və o layihələrdə hamısı başa çatdı və Böyük Qayıdış layihəsi bilirsiniz ki, Qarabağ mövzusundaydı bütün filmlərin mövzusu və onların da hamısı öz istehsalatını başa çatdırdı və həmçinin 2 avqust kino günündə ilk dəfə olaraq açıq havada Heydər Əliyev mərkəzinin həyətində biz kino günü qeyd etdik Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə və həmin orada o filmlərdən 4 dənəsi nümayiş elətdirildi və bu çox gözəl idi ki, yəni açıq havada, gözəl bir məkanda artıq konkret hamı bir zala toplaşmamışdı, konkret auditoriya deyil idi, sırf sıravi insanlar idi və onların o filmləri qəbul eləməyi, görməyi, maraqla tamaşa eləməyi və onların arasında gənclərin üstünlük təşkil eləməyi bizim üçün çox xoş idi. Çünki bilirsiniz, artıq onlayn platformaların ön planda olduğu, sosial şəbəkələrin ön planda olduğu bir dövrdə yaşayırıq və artıq müasir gənclik informasiyaları daha qısa formada almağı xoşlayırlar. Yəni, bu artıq onların özlərinin asılı deyil və hətta bəlkə də biz deyiləyik. Hərdən bir Instagram, Facebook və yaxud digər sosial şəbəkələri açırıq və orada biz qısa informasiyalarla ala biləcəyimiz daha böyük informasiyaları alırıq və artıq gözümüz daha qısa
mətinli, qısa xronometrajlı şeylərə öyrəşir. Audiovizual əsərlərə öyrəşir. Bu təsəvvür edin ki, bir sənədli filmi 1-2 dəqiqəlik bir video çarxa yerləşdirib tamaşaçıya çatdırırlar və nəticədə biz artıq özümüzdən asılı olmayaraq öyrəşirik ki, daha qısa nəyisə qəbul eləyək. Bilirsiniz, kinoteatrda gedib filmə baxmaq bir mədəniyyət formasıdır. Çünki oturursan, filmə baxırsan, sən həm baxdığın filmə hörmət edirsən, həm ətrafındakılara hörmət edirsən. Evdə deyil ki, film göstərilə-göstərilə gedir, bir kofe süzürsən, çay süzürsən, gəlir oturursan, yəni artıq hansısa bir hissəni buraxırsan. Amma kinoteatr tamam fərqli mədəniyyət formasıdır. Yəni kütləvi bir baxış çox şey deməkdir kino üçün. Kinonun həm müəllifinə hörmətdir, yenə də deyirəm, həm də onun auditoriyasına. Və biz çox sevinirik ki, biz o auditoriyanı geri qaytarmaq üçün bu cür layihələrlə, yəni kino gününün və yaxud da kino nümayişlərinin açıq havada, müxtəlif məkanlarda gənclər üçün təşkili, bu çox önəmlidir. Və mənə elə gəlir ki, Mədəniyyət Nazirliyinin bu təşəbbüsü çox uğurlu idi kino gününün açıq havada keçirilməyi və yaxşı da qarşılandığını düşünürəm. Bir kinoşunas kimi mənə çox maraqlıdır sizin cavabınız. Bax, xronometrajdan danışdınız, daha bəli, qısa, lakonik insanlara indi hal-hazırda daha tez çatır, daha tez qavrayırlar. Əvvəllər əgər film 3 saat, 3 saat yarım gedirdisə, indi get-gedə filmlərin də xronometrajı qısalır. Necə düşünürsünüz? Vaxt gələcəkmi ki, adi məsələn bədii filmə baxmaq üçün bizə yarım saat kifayət edəcək? Yoxsa bu belə də davam eləyəcək, məsələn, 2 saat, 2 saat yarım? Çox maraqlı bir şeydir. Hərdən bir çox şeylərin üst-üstə düşməyi bəlkə də bir təsadüf deyil. Bugün səhər-səhər Hüseyin Mehdiyevlə görüşdüm. Bilirsiniz ki, Hüseyin Mehdiyev Özgə Vaxt, Məkanın Melodiyası kimi çox sevilən Azərbaycan filmlərinin rejissorudur. Elə onunla bu barədə söhbət edirdik və kinoxronikalardan söhbət edirdik. Əslində, bilirsiniz, 90-ın ilkin mərhələlərdə daha çox kinoxronikalar çəkilibdi. Misal üçün, Ordenli Azərbaycan, Sovet Azərbaycanı 30-40-cı illərdə elə bir xronikalar çəkilib. O vaxtı bu daha çox məlumat xarakterli sujetlər olubdu. Bugün bilirsiniz, o sujetlər mənə necə maraqlı gəlir və hərdən otururam mən saatlarla işdə o xronikalara baxıram. Misal üçün də bir xronika var, televiziya hələ yaranmayıbdı. 40-cı illərdir Bakı şəhərində xüsusi bir avadanlıqlar quraşdırılıb. Günün müəyyən saatlarında radio vasitəsilə xəbərlər səsləndirilir və yaxud hansısa bir musiqilər səsləndirilir. Və həmin saatlarda, xronikalarda göstərilir ki, insanlar yığışırlar ora və hamı bir nöqtəyə baxır. Həmin avadanlığa baxır ki, oradan səs çıxacaq, orada xəbərlər və yaxud hansısa bir musiqi nömrələri eşidəcəklər. Baxmayaraq ki, eşidəcəklər, insanlar ora baxırlar. İnsanlar ora baxırlar və həmin müddətdə bu bir mədəniyyət formasına çevrilir yenə. İnsanlar tam sakit dayanırlar, tam, heç kim bir-birindən söhbət eləmir. Kino, mən əvvəldə də qeyd elədim, çox, bilirsiniz, teatrın 100 illərlə, 1000 illərlə bəlkə də yaşı var, musiqinin bəlkə də 1000 illərlə, təsviri sənət, bunların hamısını 1000 il, yəni 1000 illiklərlə yaşı var. Amma kinonun yaşı hələ 100 ili təzə ötübdür. O çox dəyişikliklərə məruz qalır. Siz dediyinizlə tamamilə razıyam. Çox təəssüf ki, belə bir şey ola bilər. Çox təəssüf ki, biz artıq bu sosial şəbəkələr bizi, informasiyanı daha lakonik, daha konkret bizə qəbul eləməyi artıq alışdırıb. Özümüzdən asılı deyil. Bax, bu gün belə danışırıq, kimsə mənim fikrimlə razılaşmaya bilər, amma diqqətlə bir təhlil eləyəndə bizə artıq şüuraltı yer edilib, biz informasiyaları daha lakonik, daha qısa almağı xoşlayırıq. Belə bir layihə var, belə-belə işlər. Onlar bizim dostlarımız, mən onlara həmişə kömək eləyirəm. Belə-belə işlər Azərbaycanda, sosial medialarda ən çox baxılan platformadır. Daha doğrusu layihədir. Online platformalarda ən çox baxılan layihədir. Onların kinematografla bağlı bir çox layihələrində birgə əməkdaşlıq edirik, arxiv materiallar verilməyində kömək edirik. Bir həftə ərzində bütün sosial şəbəkələrin cəmində 1 milyon dəfə izlənilir təqribən. Bilirsiniz nəyə görə? Çünki 5 dəqiqə ərzində bir sənədli filmin ötürə biləcəyi bütün informasiyanı ötürürlər. Başqa onun sənədli filmlərdə dedirlər də eyni mövzunu. Deməli, tamaşaçı o 5 dəqiqəni qəbul edir. Daha qısa, daha lakonik. Eyni şeyləri bədii filmlərə aid eləməyi isə biraz fərqli aspektdən yanaşmaq lazımdır. Nəyə görə? Çox maraqlıdır ki, artıq xarici ölkələrdə kinoteatrlara gedənlər təkcə filmin
kinematografik tərəflərinə fikir vermirlər. Onlar üçün artıq daha böyük yeniliklər axtarırlar. Yeni hansı səs effektlərini görə biləcəm, yeni hansı vizual effektləri görə biləcəm. Məsəl üçün, Avatarın bilirsiniz ki, hal-hazırda... Su yolu. Bəli. Sonuncu versiyası. Bax, siz görürsünüz, bütün rekordları alt-üst elədi. Onların hamısı texnoloji yeniliklərin həvəsində olan gənclik və texnoloji yeniliklərin yeni kinematografiya yaradan bir güclərin nələrə qadir olduğunu görmək istəyənlərdir daha çox. Nəinki kinematografik baxımından ona yanaşanlar. Açığı deyim ki, ilk Avatar o qədər sayda Oscar alanda mən buna çox təəssüflənmişdim. Çünki artıq kinematografı insanların, insan faktorundan texnoloji faktora keçid idi bu, mənə görə. Necə ki, tutaq ki, 50 il əvvəl bir fabrikdə 100 işçi var idi, 2 dəzgah. İndi 98 dəzgah var, 2 işçi. Yəni, eyni cür bəlkə də kinematografın, bədii kinonun, texnoloji avadanlıqlar vasitəsilə, texnologiyanın imkanları vasitəsilə fərqli yönə çevrilməsi mümkündür. Amma ümid eləyirəm ki, klassik kino ənənələri həmişə yaşayacaq. Və bunu yaşatmaq üçün də Azərbaycanda da, bütün dünyada da kifayət qədər peşəkarlar var. Məsəl üçün, 2000-ci ilin əvvəllərində Quentin Tarantino çox möhtəşəm bir kampaniyaya başlamışdı kino lentinə qayıtmaq. Və o kino lentinə filmlər çəkirdi. Deyirdi ki, siz nə istəyirsiniz eləyin, müasir texnologiyanın bütün imkanlarından istifadə edin. İnsanlar fərqli olduğu qədər. Müqəddəsdir. Bəli, mən sizə bu mövzuda fikrimi ümumiləşdirərək bir dənə bir şey deyim. Bizdə kino lenti var ki, onun yaşı 100-dən çoxdur. Amma siz heç bir rəqəmsal daşıyıcı deyə bilməzsiniz ki, 3 ildən, 5 ildən sonra nə olacaq? Misal üçün, biz universitetdə oxuyanda müəyyən faylları disketə yazırdı. Bəli. Sonra bir müddətdən sonra diskə yazdım. Və hal-hazırdakı heç bir kompüter də demək olar ki, disk və diskavot yeri yoxdur. Daha doğrusu, diskavot yoxdur. Disket diskavotu da yoxdur. Və getdikcə, və hal-hazırda tutaq ki, filmlər elektron formada, rəqəmsal daşıyıcılarda verilir, bizə təhvil verilir. Heç bir zəmanət yoxdur ki, həmin rəqəmsal daşıyıcılarda bizə verilən həmin o filmlər artıq daha müasir avadanlıqlar onu qəbul eləyəcək, eləməyəcək. Amma kino lentində belə bir şey yoxdur. Kino lenti bir ömür boyu, nə qədər onun kimyəvi tərkibi həssas olsa da, kino lenti kimi yaşayır, qorunur, saxlanılır. Çünki onu dəyişmək mümkün deyil. O kino lentidir, kimyəvi tərkibi eynidir, həssasdır, xüsusi qoruma şəraiti lazımdır nə olur olsun, peşəkar kinematografçıya siz bir kinozalda bir rəqəmsal rəqəmsal formada çəkilmiş, bir də kino lentinə çəkilmiş film göstərsəniz, o onun fərqini çox asanlıqla müəyyənləşdirəcək. Yəni, kino lenti tamamilə başqadır. Və həmçinin, kino lenti nəyə görə bir də çox böyük üstünlüyü var idi? Baxın, siz hər hansı bir kiçik, hal-hazırda çox kiçik bir rəqəmsal film çəkirsiniz və mizan səhnə qurulubdur. Aktyorla rejissor işləyir, mizan səhnəni çəkmək üçün bir neçə dubldan istifadə eləyir. Alınmadı 10 dubl, 20 dubl istifadə eləyir. Montaj eləyir sonradan, yəni istədiyini saxlayır. Yəni, həmin mizan səhnə hazırdır. Amma kino lentində bilirsiniz necə idi? Ancaq 2 dubl çəkməyə ixtiyarı var idi. Və o səhnənin qurulması üçün həmin rejissor daha peşəkarlıqla işləyirdi və ondan tələb olunan da daha böyük peşəkarlıq idi. Ancaq uşaq, heyvan olan səhnələrdə bir neçə, maksimum 3 dubl icazə var idi. Amma artıq bu dublların az olmağı onun öz işinə də daha peşəkar, rejissorun öz işinə də daha peşəkar. Bəli, məsuliyyət. O saatlarla, günlərlə məşq eləyirdi ki, yəni bu mizanı bizim çəkmək üçün cəmi 2 dubllıq şansımız var. Və nəticədə işə daha peşəkar yanaşır. İndi sanki bir rahatlıq gəlib. Bəli, rahatlıq gəlib. Rəşad bəy, mən istərdim ötən il hansı sənətkarlarımızın yubileyləri qeyd olundu, ondan danışasınız. Bəli. Hansı kino sərgiləri keçirildi? Bəli, bilirsiniz, biz əvvəl-əvvəl filmlərin bərpasını daha çox bədii filmlər üzərində qurmuşduq. Və çünki ən labidi buydu, lazımı buydu. Çünki bədii filmlərimiz elədir ki, həqiqətən də bizim bədii filmlərimiz tamaşaçılar tərəfindən çox sevilir. Yəni, hal-hazırda televiziya, istənilən Azərbaycanın televiziya kanallarının birində Azərbaycan filmi göstərilirsə, inanın mənə, tamaşaçı kanalı dəyişmir.
sevə-sevə həmin filmə baxır. Və reyting yüksək göstəricisi efir digər kanallarda istənilən layihədən, istənilən ən populyar hesab olunan layihədən belə Azərbaycan filmlərinin reytingi daha yüksək gəlir. Və biz bədii filmlərimizin demək olar ki, böyük əksəriyyətinin bərpa işlərini yekunlaşdırdıq və bir ildən artıqdır ki, biz sənədli filmlərimizin bərpasına başlamışıq və bu bərpa proseslərinin heç bu qədər böyük maraqla qarşılanacağını biz özümüz də gözləmirdik və ötən il artıq biz 50-yə yaxın Azərbaycanın sənədli filmini bərpa elədik və onlardan bir neçəsini misal çəkmək istəyirəm. Bilirsiniz ki, bizim böyük musiqi xadimimiz, hamımızın sevimlisi Fərhad Bədəlbəylinin yubileyi idi ötən il və bununla bağlı biz Fərhad Portret dizgiləri deməli, Cəmil Fərəcovun belə bir sənədli filmi var. Biz onu bərpa elədik və Fərhad müəllimin 75 illiyinə töhfə elədik və özünün də iştirakı ilə Dövlət Film Fonduna ona təqdimat elədik və çox maraqla qarşılandı. Fərhad müəllimin özü də çox çox sevindirici haldır ki, həmin filmin çəkiliş qrupundan operator da Sərdar müəllim də həyatdadır və çox xoş xatirələrlə çox gözəl bir təqdimat elədik və Fərhad müəllim də buna çox sevindi. Çünki Fərhad müəllim Azərbaycan musiqisi üçün, Azərbaycan mədəniyyəti üçün çox böyük bir şəxsiyyətdir və ondan başqa xeyli sayda biz Qarabağ mövzusunda nə filmlər var idi. Biz onların hamısını 2020-ci ildən başlayaraq 2021-22-ci illər ərzində hamısını bərpa elədik. Bura Şuşa filmidir, burada Qarabağ yollarında, Natavan, digər film Əks-Səda. Bu filmlərin hamısının biz bərpasını həyata keçirdik və bilirsiniz ki, çox gözəl pedaqoq, dramaturq Aydın Dadaşovun bu il 70 illik yubileyi idi və həmin o yubiley münasibəti ilə onun dövlət mükafatı almış Balaban filmini və həmçinin o Əks-Səda filminin də ssenari müəllifidir. Onun rejissoru Xamis Muradovdur və bu filmlərin də hər ikisini biz bərpa elədik və Aydın Dadaşovun 70 illik yubileyinə həsr olunmuş xatirə gecəsində biz onların hər ikisini nümayiş elətdirdik və tamaşaçılar tərəfindən də çox maraqla qarşılandı. Eldar Quliyev bilirsiniz ki, ötən il dünyasını dəyişdi, Allah rəhmət eləsin. Eldar Quliyev Azərbaycan kinosunda çox böyük xidmətləri olmuş, Azərbaycan kinosunda dönüş nöqtəsi hesab olunan Bir Cənub Şəhərində kimi bir filmin rejissorudur, Babək kimi, Var Olun Qızlar kimi və digər onlarca çox gözəl bədii filmlər miras qoymuş bir rejissorumuzdur və biz onun kurs və diplom işlərini tapmışdıq və hər iki film biz ona ithaf elədik və onlar üçün də nümayişlər təşkil elədik və biz həmişə bir şey qeyd edirik ki, bu tip filmlərin bərpa olunması və yaxud tapılması, arxivlərə qəbul olunması təkcə Azərbaycan kinosuna verilmiş bir töhfə deyil, həm də gənc nəslə verilmiş töhfədir. Ona görə ki, gənc nəsil bilməlidir ki, Azərbaycanın karifey rejissorlarının kurs işi hansıdır, diplom işi hansıdır, onlar bu hansı etapları keçərək bu səviyyəyə gəliblər və örnək olmalıdır və bu baxımdan da həqiqətən örnək olacaq iki filmdir. Həm diplom işi, həm kurs işi Eldar müəllimin çox yüksək kinematografik keyfiyyətlərlə çəkilmiş filmlərdir. Bilirsiniz ki, bayaq qeyd elədim, Fikrət Əmirovun 100 illiyi ilə bağlı Vaqif Mustafayev Fikrət Əmirov filmini çəkdi və bununla bağlı biz Fikrət Əmirova həsr olunmuş bir neçə sənədli film bərpa elədik və onlardan biri də Cahangir Zeynallının 1985-ci ildə Fikrət Əmirova həsr olunmuş sənədli filmidir və o da Fikrət Əmirov yaradıcılığının öyrənilməsi baxımından çox yaxşı bir ekran əsəridir. Və tədbirlər, sərgilər təşkil elədik bu il ərzində. Bayaq da qeyd elədim, onlardan ən yadda qalanlarından biri kino günündə açıq havada həmin filmlərin, bayaq qeyd etdiyim filmlərin göstərilməsi və açıq havada raritet kino texnikalarının sərgisi idi, hansı ki, həm şəhərimizin sakinləri, həm şəhərimizin qonaqları kino sevərlər üçün olduqca maraqlı idi. Biz ora kinonun səssiz mərhələsindən başlamış, bugünəcən istifadə olunan kino texnikaları, işıq avadanlıqları, kameraları və s. nümayişini həyata keçirdiyi orada açıq havada və həmçinin Azərbaycanın film afişalarının bir sərgisini təşkil eləmişdik. Bilirsiniz, Amalya xanımın bu il yubileyi idi və bu yubiley ilə bağlı çox bizim maraqlı tədbirimiz oldu Azərbaycan Dövlət Film Fondunda və bu tədbir sırf Amalya xanımın kino yaradıcılığına həsr olunmuşdu. Və bizim ən yadda qalan tədbirlərimizdən biri Yaşad Fondu ilə birgə əməkdaşlıq nəticəsində baş tutdu. Bilirsiniz ki, Yaşad Fondu
yay düşərgələri təşkil edir şəhid övladları üçün və bu il biz orada çox maraqlı görüş təşkil elədik. Biz Sehirli Xalat filmini orada uşaqlara nümayiş elətdirdik. Həmçinin Sehirli Xalat filmində Eldar obrazını canlandıran Yusif Şeyxov bizimlə birgə uşaqlarla görüşə getdi və həmin filmdə istifadə olunmuş Sehirli Xalat Azərbaycan Dövlət Film Fondunda qorunub saxlanılır və baxmayaraq ki, o bir muzey eksponatı da ona toxunmaq olmaz. Biz Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Biz onların övladlarına şərait yaratdıq ki, onlar o ilk dəfə olaraq o xalatı toxuna bilsinlər, hətta lazım olsa onu əyinlərinə giyə bilsinlər və çox maraqlı bir görüş oldu. Bu görüşün mənəvi cəhətdən də dəyəri çox böyük idi. Və buna görə də Yaşad Fonduna təşəkkür edirik ki, bizə belə bir şərait yaratdı. Və həmçinin Dövlət Film Fondunun təşəbbüsü ilə bu il bir neçə digər sənədli filmlər də bərpa olundu. Bunlardan ən maraqlılarından biri Oqtay Mirqasımovun Dəniz filmi idi və hətta Oqtay müəllim özü belə 65-ci ildən bu yana o filmi görməmişdi. Çünki 1965-ci ildə Oqtay Mirqasımov Sovet ideologiyası stereotiplərini sındıraraq ilk dəfə olaraq sənədli film estetikasında bir film çəkmişdir. Çünki Sovetlər dövründə sənədli film anlayışı yaxasına sosialist əməyi qəhrəmanı medallarını taxıb müsahibə vermək, nə bilim, hansısa bir populist çıxışlar eləməkdən ibarət idi daha çox sənədli filmlər. Amma Oqtay Mirqasımov Dəniz filmi ilə sanki bir yenilik gətirib Azərbaycan kinosuna. Düzdür, onun Qara Qarayev Bu Həqiqətin Səsidir filmi də, ondan sonrakı filmi də həqiqətən kinematografik baxımdan çox möhtəşəm bir filmdir. Və biz Dəniz filmini bərpa elədik. Bu il Oqtay müəllimin 80-lik yubileyidir və bu yubiley ərəfəsində biz onun digər filmlərində bərpa edəcəyik və hamısının retrospektiv baxışını keçirməklə də tutmuşuq. Oqtay müəllimdən savay, hansı sənətkarlarımızın yubileyləri keçiriləcək bu il? Bəli, bu illəri ilk öncə onu qeyd edeyim ki, bu il bildiyiniz kimi ümummilli liderimiz Heydər Əliyevin 100 illiyidir və Heydər Əliyevə həsr olunmuş bütün arxiv materialların biz rəqəmsallaşdırılmasını həyata keçirəcəyik və bu, çünki çox vacibdir. Bilirsiniz ki, Heydər Əliyevin bütün Azərbaycan qarşısında xidmətləri necə böyükdürsə, əminliklə demək olar ki, Azərbaycan kinosu qarşısında xidmətləri olduqca böyükdür. Çünki vaxtı ilə bir çox Azərbaycan filmlərinin istehsalatının həyata keçirilməyi Heydər Əliyevin adı ilə bağlıdır. Bu, uzaq sahillərdən başlamış, hansı ki, həmin vaxt xüsusi xidmət orqanlarında işləyib və onun həmin filmə kuratorluq edib və yaxud da ki, bir cənub şəhərində filmi kinoprokata buraxılmırmış. Burada Heydər Əliyevin böyük xidmətləri olubdur. Babək filminin çəkilişi üçün əlavə vəsait lazım olubdur. Hansı ki, bunu yenə Heydər Əliyev həll eləyibdir. Yəni, bu məsələlər saymaqla bitməz və həmçinin Heydər Əliyevlə bağlı çoxlu arxiv, kinokronikaları, sənədli filmlər var. Biz onların hamısının artıq rəqəmsallaşdırma prosesini başa çatdırmağı düşünürük və bizim ən böyük qarşımızda duran tədbirlərdən biri də Rasim Ocaqovun 90 illik yubileyidir. Bilirsiniz ki, Türksoy deyilən bir mədəniyyət təşkilatı var Türk dünyası ölkələrinin. Mədəniyyət Nazirliyi ilə razılaşdırılmış və təsdiq edilmiş plana əsasən biz Türksoyun xətti ilə Rasim Ocaqovun 90 illik yubileyini Türkiyədə keçirilməyi planlaşdırırıq və alınarsa biz orada Təhminə filminin nümayişini həyata keçirəcəyik. Bilirsiniz ki, həmin filmdə baş rolu Meral Konrad Türkiyə aktrisa oynayır və həmin aktrisanı da dəvət edəcəyi görə. Və ən əsas bunla, yəni bir dənə də məsələ var ki, gələn il Azərbaycan Film Kino Studiyasının 100, Azərbaycan Kinosunun 125 illiyidir. Və bununla bağlı da həm Türksoyda, həm də ki, Bakıda Dövlət Film Fondunda, Azərbaycan Film Kino Studiyasında Mədəniyyət Nazirliyinin xətti ilə xüsusi tədbirlər planı hazırlanacaq və biz də o tədbirlər planında hamısında fəal iştirak edəcəyik. Və Azərbaycan Kinosunun 125 il keçdiyi yol, həmçinin Azərbaycan Film Kino Studiyasının keçdiyi 100 illik yol haqqında yəqin ki, ayrıca sənədli filmlər istehsal olunacaq. Yəqin ki, televiziyalarda çoxlu verilişlər, sujetlər olacaq və onların hamısı üçün biz indidən arxiv materiallar toplamışıq və bu arxiv materiallar əsasında da hazırlanacaq bütün tədbirlərə daha doğrusu öz töhfəmizi verməyə hazırıq. Arxiv material demişkən, sənətkarların arxiv materialları barədə istərdim danışasın, necə onları əldə edirsiniz? Bəli,
bilirsiniz ki, Dövlət Film Fondu Azərbaycan Film Kinostudiyasının bazası və ölkədə digər bölgələrdə olan bazalar əsasında formalaşdırılıb və nəticədə Film Fondun əsas arxiv bazası yaradılıb. Amma digər arxivləri, şəxsi arxivləri toplamaq da bizə kinematografçılar və yaxud bu dünyasını dəyişmiş kinematografçılar varsa, onların ailələri kömək edirlər və bu demək olar ki, hər ay, hər həftə bizim arxivimizə yeni saxlanma vahidləri daxil olur. Yəni biz fondumuzun arxivini günü-gündən zənginləşdiririk. Misal üçün, ən sonuncunu deyim, xalq artisti Vasif Babayev özünün bütün şəxsi arxivini bir neçə gün bundan qabaq Dövlət Film Fonduna təhvil verdi. Və yaxud da müraciətlər olur, kimsə zəng vurur ki, misal üçün, filan yerdə, filan rayonda bir kino lenti tapmışıq, bir qutu tapmışıq və yaxud da ki, foto tapmışıq, afişa tapmışıq. Biz onların hamısını ən çox ailələrdən olur, kino adamlarının ailələrindən olur və onların hamısını biz qəbul edirik. Çünki nəsildən nəsilə keçdiksə ailədə, bilirsiniz, hərdən itibata düşür, hərdən o saxlanma şəraiti normal olmur, adi foto olsun, istər hansısa bir şəkil negativi olsun, onların hamısının xüsusi saxlanma şəraiti, temperatur, rütubət rejimləri var. Bizdə Dövlət Film Fondunda bu cəhətdən hər cür şərait var. Onun üçün də elə sizin bu efiriniz vasitəsilə də müraciət edirəm ki, yəni evinizdə, ailənizdə kinematografa yaxın nələrsə varsa, onları Dövlət Film Fonduna təhvil versinlər və biz də bu yolla Azərbaycan Dövlət Film Fondunun arxivini zənginləşdiririk. Rəşad bəy, bu il Arkanın fəaliyyəti başlaması kino irsimizin qorunması və təbliğinə konkret sizin sahənizə necə təsir edəcək sizcə? Əslində, Arkanın yaranmağından gözəl kinoya böyük töhfə yoxdur. Nəyə görə? Çünki Azərbaycan kinosu Mədəniyyət Nazirliyində bir şöbə səviyyəsində təmsil olunurdu dövlət qarşısında. Amma hal-hazırda Arkanın ayrıca bir qurumun olması çox sevindiricidir. Çünki artıq istər kinonun problemi olsun, istər istehsalat prosesi olsun, qarşılaşdığımız çətinliklər olsun, bir mərkəzdən idarə olunmağı kinonun inkişafına ancaq töhfə deməkdir. Və bu sahədə əziyyət çəkən, bu sahədə fəaliyyət göstərən hər kəsin xidmətlərini alqışlayıram və təşəkkür edirəm və əminəm ki, Arkanın fəaliyyətə başlamağı Azərbaycan kinosu üçün yeni qapılar açacaq. Bu istəyir özəl sektor olsun, istəyir dövlət sektoru olsun. Və əminəm ki, Azərbaycan kinosu Arkanın fəaliyyətə başlamağından sonra yeni bir mərhələyə qədəm qoyacaq. Hörmətli dinləyicilər, bugün qonağımız Dövlət Film Fondunun şöbə müdürü, kinoşünas Rəşad Qasımov idi. Minnətdaram xoş söhbət üçün. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Uğurlar sizə işlərinizdə.